Nəmirdə çeyt səfindən start verilib. Bu günə kimi Rayon üzrə müəmməlikdə 1000 hektara yaxın sahədə səpin işləri başa çatdırılıb. Hava şəraiti imkan verərsə səpin lazımi vaxtda tamamlanacaq. Artıq bir neçə gündür ki, Kürdəmirdə çiy səpini işlərinə start verilib. Fermerlər bu il niçbindirlər. Belə ki, son vaxtlar yağıntının miqdarının çox olması. Eləcə də çaylarda suyun səviyyəsinin artması bu il məhsuldarlığın daha çox olmasından xəbər verir. Artıq bir neçə gündür ki, Kürdəmirdə çiy səpinə başlanılıb. Fermerlər bu il niçbindirlər. Onlar ötən ilə nisbətən daha çox məhsul götürmək niyyətindədirlər. Fermer Nizami Bədirov deyir ki, bu il 20 hektar sahədə pambıq əkəcək. Kürdəmirli fermerlər bu il Türkiyədən gətirilən Bəyaz Altın sortuna da üstünlük verirlər. Bu sort susuzluğa, quraqlığa davamlılığı eləcə də məhsuldarlığına görə digərlərindən fərqlənir. Mütəxəssislərin sözlərinə görə Bəyaz Altın sortu 50-56 sentenerə qədər məhsul vermək gücündədir. Vaxtında bir bu sahə üçün şun çıxartmışuq. Sonra arat eləmişik, indi vaxtında mala çəkib e, səpin-səpririk. Vaxta-vaxtına gördüyümüz işlərə görə yüksək məsul gözləyirik. Bura aran zonasıdır, şoran daha çoxdur. Ancaq bütün bunlara baxmayaraq çalışacaqdır. Keçən ilkindən də üstün məhsul verəcək. Gürdəmir pambıq qəbulu məntəqəsinin baş aqronomu Mirtalib Mahmudovun sözlərinə görə fermerlərlə bağlanan müqavilə əsasən sahələrdə bütün aqrotexniki işlər eləcə də şum Arat mala işləriyata keçirilib. Əgər hava şəraiti imkan verərsə, səpin işləri optimal müddətdə başa çatdırılacaq. Hələ-kələ bir çətinliklərimiz yoxdur. Elə də çalışacağıq ki, olmasın. Yəqin ki, argerlərimiz hamısı 100% aratdan keçilmiş yerlərdir. Növbəti turda bizə optimal müddətdə vegetasiya dövründə suvarmanın, suvarma sistemləri ilə bağlı suvarma idarələri köməklik göstərib Şükürdəmir Dövlət Aqrar İnkişaf Mərkəzinin əməhdəşi Qorxmaz Şükurovun sözlərinə görə bu ilin məhsuldarlığı ötən ilkindən 5-6 sentinə çox olacağı gözlənilir. Hal-hazırda səpin işləri gedir. Demək olar ki, səpin işləri çox keyfiyyətli aparılır. Sahələrdə aqroiq tədbirlərin vaxtında və keyfiyyətlə yerinə yetirilməsi üçün səpin işləri daha mütəşəkkil aparılır. Kürdəmirdə 88 fermerlə bağlanan müqavilə əsasən ümumilikdə 2090 hektar sahədə pambıq bitkisinin əkilməsi nəzərdə tutulur. Bu günə kimi artıq 1000 hektara yaxın sahədə səpin işləri başa çatdırılıb. Bəhruz Musayev, Aqil Əsədov, Kürdəmir. Növbəti